Salam, bugün sizinle Red Kalinka'dan 14. derse geçirik. Urok 14. Ders 14. Moya kvartira, mənim mənzilim. Новые слова, yeni sözler. Добро пожаловать, hoş gəlmisiniz. Комната, otaq. Ванная, vanna otağı. Кухня, mətbəx. Спальня, yataq otağı. Гостиная, qonaq otağı. Mebel dəyişmir. Stena, divar. Pol, döşəmə. Balkon, eyvan. Divan, kreslo. Bunlar dəyişmir. Kravat, çarpayı. 14-cü söz. Stol, masa. Stul, stulya, oturacaq, oturacaqlar. Холодильник, soyuducu. Plita, soba. Şkaf, dolap. Kartina, şəkil. Zerkalo, güzgü. Akno, pəncərə. Okna, pəncərələr. Çisi, saat. Уютный, rahat. Стоять, durmaq. Лежать, uzanmaq. Висеть, asılmaq. Диалог номер 1. Миша, какая твоя любимая комната в доме? Миша, evdə sənin sevimli otağın hansıdır? Моя любимая комната в доме это гостиная. Evdə mənim sevimli otağım bu qonaq otağıdır. Наша гостиная очень уютная. Bizim yataq otağımız çox rahatdır. Там стоит удобный диван и большой телевизор. Orada rahat divan və böyük televizor var. В гостиной я обычно отдыхаю, читаю книги, лежу на диване и смотрю телевизор. Qonaq otağında mən adətən istirahət edirəm, kitablar oxuyuram, divanda uzanıram və televizor izləyirəm. А моя любимая комната это кухня. Mənim sevimli otağım isə bu mətbəxdir. Она светлая и уютная. O işıqlıdır və rahatdır. Я очень люблю готовить. Mən yemək hazırlamağı çox sevirəm. Когда я готовлю, я слушаю мою любимую музыку. Mən yemək hazırlayanda sevimli mahnıma qulaq asıram. Диалог номер 2. İkinci диалог. Света, у тебя большая квартира? Света, sənin mənzilin böyükdür. Нет, моя квартира не очень большая, но уютная. Xeyr, mənim mənzilim böyük deyil, amma rahatdır. У меня есть кухня, спальня, ванная и гостиная. Mənim mətbəxim, yataq otağım, vanna otağım və qonaq otağım var. Спальня моя любимая комната. Yataq otağı mənim sevimli otağımdır. Я очень люблю спать. Mən çox sevirəm yatmağı. А какая мебель есть в спальне? Bəs yataq otağında hansı mebel var? Там стоит кровать, шкаф и маленький стол. Orada çarpayı, dolap və balaca masa var. На столе стоит компьютер. Masada kompüter var. А на стене висят красивые старые часы. Divardan isə qədim, gözəl saat asılıb. Я люблю старую мебель. Mən köhnə mebeli sevirəm. Диалог номер 3. Извините, сколько стоит эта картина? Пошли, bu şəkil neçədir? Эта картина стоит 2000 рублей. Bu şəkil 2000 rubleydir. Какая дорогая, necə də bahadır. А это зеркало, bəs bu güzgü? Сколько оно стоит? O neçədir? Оно стоит 790 рублей. O 790 rubleydir. А сколько стоят эти часы? Bəs bu saat neçədir? Часы стоит 400 рублей. Saat 400 rubleydir. Хорошо, я покупаю часы. Yaxşı, mən saatı alıram. Диалог номер 4. Dördüncü диалог. Саша, ты знаешь, где моя книга? Саша, sən bilirsən mənim kitabım hardadır? Может быть, она на спальне, в гостиной. Bəlkə o yataq otağındadır. Yataq otağında stoldadır, masadadır.
Нет, я там смотрела. Xeyr, mən ora baxmışam. Может быть, она на кровати в спальне? Bəlkə o yataq otağında çarpaydadır. Там тоже нет, orada da yoxdur. Может быть, она на балконе? Bəlkə o eyvandadır. Ты читала там вчера. Dünən sən orada oxuyurdun. Да, вот она. Большое спасибо. Bəli, budur o. Çox sağ ol. Диалог номер 5. 5-ci dialoq. Миша, а где все? Миша, bəs hər kəs hardadır? Папа на кухне, ata mətbəxdədir. Он готовит ужин, o şam yeməyi hazırlayır. А мама в ванной. Ana isə vanna otağındadır. Она принимает душ, o duş qəbul edir. А что делает твой маленький брат? Bəs sənin balaca qardaşın nə edir? Он в спальне, o yataq otağındadır. Он лежит на кровати и читает книгу. O çarpayda uzanıb və kitab oxuyur. А где ты была, бабушка? Nənə, bəs sən hardaydın? Я была в магазине. Mən mağazada idim. Вот фрукты и вкусные печенье. Budur meyvə və dadlı peçenyelər. Давайте пить чай. Gəlin çay çək. Моя квартира. Mənim mənzilim. Mətin. Привет. Salam. Меня zovут Anton. Məni Anton çağırırlar. А это моя квартира. Bu isə mənim mənzilimdir. Добро пожаловать. Xoş gəlmisiniz. Моя квартира небольшая, но очень уютная. Mənim mənzilim böyük deyil, amma çox rahatdır. В квартире есть кухня, гостиная, спальня и ванная. Mənzildə mətbəx, qonaq otağı, yataq otağı və vanna otağı var. Вот кухня, budur mətbəx. Здесь стоит плита, стол, стулья и холодильник. Burada soba, masa, oturacaqlar və soyuducu var. В холодильнике лежат продукты, молоко, овощи, мясо и, конечно, колбаса. Soyuducuda ərzaqlar var. Süd, tərəvəz, ət və əlbəttə ki, kolbasa. Я не люблю готовить. Mən yemək hazırlamağı sevmirəm. Поэтому я всегда покупаю колбасу и делаю бутерброды. Bunun üçün də mən həmişə kolbasa alıram və çörək arası düzəldirəm. Хлеб, сыр, колбаса и ужин готов. Pendir, çörək, kolbasa və şam yeməyi hazırdır. Моя любимая комната – это гостиная. Mənim sevimli otağım bu qonaq otağıdır. Здесь стоит большой телевизор и очень удобный диван. Burada böyük televizor və çox rahat divan var. Вечером я очень люблю лежать на диване и смотреть телевизор. Смотреть телевизор и есть бутерброд. Axşamlar mən çox sevirəm divanda uzanıb televizor izləyib və buterbrod yeməyi. А еще я люблю покупать картины. Bundan başqa mən şəkillər almağı çox sevirəm. Поэтому на стене в гостиной висят красивые и дорогие картины. Bunun üçün də qonaq otağında divardan gözəl və bahalı şəkillər asılıb. А это моя спальня. Bu isə mənim yataq otağımdır. Здесь стоит кровать и шкаф. Burada çarpayı və dolap durub. В шкафу лежит моя одежда. Костюмы, галстуки, рубашки. Dolabda mənim paltarlarım var. Pencəklərim, qalstuklarım və köynəklərim. Я люблю модную одежду. Mən dəbli paltarları sevirəm. На стене в спальне висят старые красивые часы. Yataq otağında divardan gözəl qədim saat asılıb. А кто это спит на кровати? Bəs bu kimdir çarpayda yatır? Это моя собака Шарик. Bu mənim itim Şarikdir. Вы думали, что я живу один? Siz düşündünüz ki, mən tək yaşayıram? Конечно, нет. Əlbəttə ki, yox. Шарик всегда меня понимает. Şarik həmişə məni başa düşür. Он тоже любит лежать на диване и есть колбасу. O da divanda uzanıb kolbasa yeməyi sevir. Шарик, давай смотреть фильм. Şarik, gəl film izləyək. Ответьте на вопросы по содержанию текста. Mətnə əsasən suallara cavab verin. Birinci yazır, Anton живет один.
Anton tək yaşayır. Cavabı da var. Нет, у него есть собака Шарик. Xeyr, onun şəriki var. Его квартира большая, onun mənzili böyükdür. Что лежит в холодильнике? Soyucuda nə var? Какая его любимая комната? Onun sevimli otağı hansıdır? Что висит на стене? Divardan nə asılıb? Какая мебель есть в спальне? Yataq otağında hansı mebel var? Где лежит одежда? Paltarlar hardan asılıb? Кто спит на кровати? Çarpayda kim yatıb?